Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Azerbaycanımızı tanıyak ve tanıdak. Odlar yurdumun azat gençleri, üç renkli bayrakla ordunda ilerli. İnanarak biz tek Allah'a birlikte gidiriz. Azerbaycan, selam, hürmetli televizyon tamaşaçıları, bizi uzaktan izleyen, gurbet ülkelerde olan ama yüreği daim Azerbaycan'la döyünen, daim her yerde Azerbaycan'ın teessübünü çeken soydaşlarımız, sizleri burada görürüz, selamlayırız. Selam stüdyomuzun konakları ve 10 intelektüel gencimiz, sizin simanızda Azerbaycan gençliği, selamlayırız. Ve tabii bildiğiniz gibi bizim verişim maksadı Azerbaycan'ı tanıtmak. Sizin vasitenizle, sizin intelektiniz, sizin bilginiz vasıtasıyla tanımak ve tanıtmak. Her bir vatandaş öz torpağının, öz ülkesinin tarihini, edebiyatını, medeniyetini bilmeli ve çattırmalıdır. Ve tabii sizler, ben Azerbaycanlıyım nokta az saatine dahil olup bu oyunun iştirakçıları olmuşsunuz. Ben isteyirim oyun çok maraklı olacak çünkü oyuncuların çoku yüzden bana tanıştı. Onlar zalda olublar. Esil intelektuallardılar. Öz değerli kömeklerini bizim oyunculara gösteribler. Ona göre bugün artık özünüz oyuncularsınız. Size uğurlar arzuluyorum ve bu güzel şeraiti yarattığına göre tabii Gençler ve İdman Nazirliğine minnettarımızı bildirir ki gençlerimiz için böyle güzel şerait yaradıp alkışlayalım Gençler ve İdman Nazirliğini. Ve elbette bizim hemçinin Təhsil Nazirliği xüsusi dəstək verir, daim bu verilişin yanındadır, minnətdarımızı bildiririk onlara. Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə minnətdarımızı bildiririk, çox sağ olun deyirik onlara ki, onlar da daim hər tərəfli verilişin yanındadırlar. Və təbii Azərbaycan Radio və Televiziya Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə çox sağ olun deyirik ki, bu verilişi yüksək səviyyədə Azərbaycan tamaşaçılarına çatdırır. Və bizim məqsədimiz də təbii sizin vasitənizlə bizim verilişi izləyən, amma burada olmayan tamaşaçılar ki, verilişdə sual səslənsin və siz mütləq cavablandırasınız ki, verilişə baxanlar da öz biliklərini araşdırsınlar, yoxlasınlar. Həmçinin daha geniş auditoriya bizim oyuna qoşula bilir televiziya vasitəsilə. Və oyunumuzun şərtləri sizə aydındır. Mən bilirəm, siz maraqlanmışsınız, olmuşsunuz oyunda, bilirsiniz.
5 mevzuda 9 suala cevap vereceksiniz. İki kömeğiniz olacak. İntelektine güvendiğiniz, ben bakıyorum bugün zalda da asıl intelektüallar oturuplar. İki kömeğiniz olacak. Ve 3 sualdan bir mutlak mevzunu değişmeli. Bu esas şartti. Sonra da final. Ve sizin her birinizi finalda görmeyi arzuluyoruz. Böylelikle birinci merhalede sualı seslendiririm. Vakt gitti deyirem. Sonra stüdyoda bir zil ses eşitilir. Bak bu zil sesten sonra, yalnız ondan sonra düğmeni basırsınız. Ve cehdiniz uğurlu alınanda artık oyuncuya çevrilirsiniz ve intelektinizi burada, bu bilik meydanında, bilik savaşında sübut edirsiniz. Sizleri Azerbaycan televizyasının tamaşaçılarına takdim edirik. Tanıştık. Dikkat! Şimdi sizin her biriniz Azerbaycan televizyasının ekranında iri planda görüneceksiniz. Dikkat! Fuat Rızaev. Senan Namazov. Semra Sedreddinli. Reşat Sadıkov. Seyyat Memmedov. Nazim Esedov. Nimet Memmedov. Arzu Bektiyarzade. İntigam Mehremov. Ve Fizuli Melikov. Her birinize bu oyunda uğurlar arzuluyorum. Ve her birinizi finalda görmek hoş olacak. İndi ise ilk seçim turuna başlayırız. ...1966 ilden dövlət tarixi bədii qoruğu elan edilən bu yer haradı? Vaxt getdi. Vaxt getdi və Fuad Rızaev. Mənim fikrimcə bu Qobustan qoruğudur. Fuadın fikrincə bu Qobustandır. Bəs zalın alqışları niyə gəlmir? Bəli, Qobustandan biz onu dəvət edirik. Direkt yarışına. Qobustan qoruğunda olmuşuz. Olmaq lazımdır. Yəqin sənədli filmlərdə bax, sən Norveçdən Tur Heyerdal gəlir baxır. Biz buradan bura niyə gedib baxmırıq ki? Öyrənməliyik, bilməliyik, baxmalıyıq. Bəli, baxaq. Qiyabi də olsa səyahət edəyək Qobustana. Fuad, özün haqqında məlumat ver. Mən Rızaev Fuad, 1991-ci ildə Qazax şəhərində anadan olmuşam. Hal-hazırda Şəmkir şəhərində yaşayıram. Və Azərbaycan Dövlət İqtisad Universitetinin Kommersiya Fakültəsi 3-cü kurs tələbəsiyəm. Çox gözəl, uğurlar arzulayıram. Bəs niyə hal-hazırda Şəmkirdə yaşayırsan? Közmüsün sonra yoxsa? İşlə əlaqədar olaraq. İşlə əlaqədar olaraq. Təbii, Azərbaycanın hər yeri gözəldir, hər yeri vətənimizdir, hər yeri Azərbaycan vətəndaşlarına qoyununu açmış dilbər gülşələrimizdir. Belə Fuad, 5 mövzuda 9 suala cavab verəcəyik. Hər 3 sualdan bir mövzunu dəyişməliyik. Və 2 köməyin var. İntelektində biliyinə güvəndiyin intelektuallarımızdan kömək götürə bilərsən. Buyur, seçimin hansı olacaq? Coğrafiya mövzusu. Coğrafiya mövzusu ilə biz Fuadla oyunumuzu başlayırıq. Naxçıvan dağlıq zonasında meşə landşaftının çox az yayılmasının səbəbi nədir? Vaxt getdi. Naxçıvan ərazisini, təbiəti yada salırsan, meşə landşaftının az yayılmasının səbəbi nə ola bilər? Zaldan bir nəfər kömək eləsin. Zaldan kömək istəyirik. Kim kömək eləyə bilər? Buyur. Asif Daşdəmir, Azərbaycan Dövlət İqtisad Universiteti. Stiva Quri gedib bunlar.
isti və quru quraqlıq olduğuna görə deyir Asif. Bax, Asif belə bir variant səsləndirdi. Qəbul etmək ki, olduğuna görə. Quraqlıq olduğuna görə. İqlimin quraq olması ilə əlaqədar olaraq və Asifə də sənə də minnətdarıq, sağ olun deyirik. Dəqiq termin, iqlimin quraq olması. Diqqət, Eldar Şamı təbii halda harada bitir? Vaxt getdi. Ceyran çöl. Ceyran çöl. Hətta Eldar oyuğunda, bax belə bir. Ceyran çöldə. Düzdür, Ceyran çöldə. Diqqət. Zaqatala Lahıc fiziki rayonunda hansı qoruqlar yerləşir? Vaxt getdi. Darıxma, gərginləşmə. Soyuq ağılına fikirləş. Zaqatala Lahıc fiziki rayonunda hansı qoruqlar yerləşir? Kömək götürürüm. Kömək götürürük. Kim kömək eləyə bilər? Buyur. Aha. Müşfiq Nuriyev. Müşfiqi tanıyıram, bizim oyun iştirakçısı olub. Məncə İsmaillı Pirqulu qoruqlar. Və belə bir variantı səsləndirdi. Bəli, qəbul etdim. Təəssüf, Fuad. Düzgün cavab, Zaqatala İlisu. Təəssüf, eyb yoxdur, Fuad. Bu dəfə alınmadı. Həyəcandan olur, gərginlikdən olur. Eyb yoxdur. Uğurlar, uğurlar. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Azərbaycanın ən bol sulu şəlaləsi olan Katexçay şəlaləsi hansı rayonun ərazisindədir? Vaxt getdi. Vaxt getdi və Rəşad Sadıxov. Mənim fikrimcə bu Balakəndir. Rəşadın fikrincə bu Balakəndir və alqışlar. Rəşadı dəvət edirik. Belə, yolumuz Balakəndəndir. Baxaq, Balakəndə nələr baş verir. Bəli, Balakənd gözəldir. İnsanları da gözəldir. Biz tez-tez oluruq Azərbaycan rayonlarında. Və Balakən xüsusi rayonlarımızdan biridir. Xüsusi sevimli rayonlarımızdan. Çünki çox millətlər yaşayır orada. Avarlar, yingilovlar, zaxurlar. Yəni çoxdur, millətlər çoxdur. Və onlar da hər biri həmişə fəxrlə mən azərbaycanlıyam deyirlər. Belə, Rəşad. İndi tamaşaçılar səni tanısınlar. Buyur. Mən Rəşad Sadıqov. 1991-ci ildə Laçın rayonundan olmuşam. Hal-hazırda Bakı şəhərində yaşayıram. Dövlət İdarəçiliyi Akademiyasında 3-cü kursda təhsil alıram. İnzibati İdarəetmə Fakültəsi Menecment ixtisası. Və şərtlərimiz aydındır. 5 mövzu, 9 sual, 2 köməyin olacaq. 3 sualdan bir mövzunu dəyişməliyik. Buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Rəşadla oyunumuzu başlayırıq. Enmerkar və Arratta hökmdarı adlı Şumer dastanında nədən bəhs edilir? Vaxt getdi. Enmerkar və Arratta hökmdarı adlı Şumer dastanında nədən bəhs edilir? Mən
cavab verə bilərəm? Bəli, bəli. Mənim fikrimcə bu Azərbaycanın qədim dövləti olan Aratta dövlətindəndir. Aratta və Şumer. Şumer nəyindən? Münasibətlərindən onlar arasında. Münasibətlərindən. Bəli, alqışlar. Tarix və etnografiya mövzusunda növbəti sualımız. 18-ci əsrdə ali orqanı xalq yığıncağı olan və aqsaqqalların idarə etdiyi siyasi qurum hansı idi? Yəni, harda idi? Vaxt getdi. Car Balakən. Car Balakən. Alqışlar. Diqqət. Şirvanşahlara məxsus bu qədim qala Şamaxı rayonunun ərazisindədir. Eyni məkanda olan dağ da bu adla adlanır. Bu qala hansıdır? Vaxt getdi. Cavab hazır. Mənim fikrimcə bu Gülüstandır. Gülüstan. Bəli. Deyirsiniz. Alqışlar, Gülüstan. Rəşad, biz mövzunu dəyişməliyik. Buyur. Coğrafiya. Coğrafiya. Bəli. Coğrafiya mövzusu ilə biz Rəşadla oyunumuzu davam etdiririk. Milli parkların qoruqlardan fərqi nədir? Cavab hazırdır. Cavab hazır, buyur. Belə desək, mənim fikrimcə milli parklarda istənilən şəxs gedib ziyarət edə bilər, yəni gəzmək, əyləncə mərkəzi vaxtını xoş keçirə bilər, amma qoruqlar xüsus olaraq dövlət tərəfindən qorunur. Alqışlar, bəli. Milli parkda insanların gəzintisinə icazə verilir. Diqqət, Beşbarmaq dağı hansı fiziki coğrafi rayon ərazisində yerləşir? Vaxt getdi. Kömək götürək, mənə elə gəlir. Bəli, kömək götürək. Kim kömək eləyə bilər? Buyur. Axırıncı sırada eləşəm. Buyurun, buyurun, gəlin irəli, özünüzü təqdim eləyin. Şəhəliyə Səməd, Azərbaycan Dövlət İqtisad Üniversitesi magistr. Məncə bu, Siyəzən rayonundadır. Siyəzən, bax, belə bir variant səsləndirdi, Siyəzən. Bunu qəbul etmək, etməmək artıq. Konkret olaraq bilirəm ki, Quba yaxınlığında bir yerdədir. Konkret adı lazımdır indi. Qubaya gedən yolun üstündədir, bəli. Daha bir köməyim var. Elmira xanım, buyurun. Elmira xanım, mən adını niyə bilirəm? Bizim oyunlarda çox iştirak edib, kömək edib. İsmail və Elmira, mənim fikrimcə Samur dəvətçi ovalığı. Fiziki Elmira coğrafi xanım belə bir təklif verdi. Samur dəvətçi inzibati rayonu dedi. Bəli, razıyam. Qəbul edirik və bəli. Elmira xanımı alqışlar. Sizə alqışlar. Sağ olun, Elmira xanım. Rəşad. Coğrafiya mövzusunda üçüncü, sonuncu sualımız. Bundan sonra mövzunu dəyişməliyik. Azərbaycanı Rusiyadan ayıran dağ hansıdır? Vaxt getdi. Kömək götürmək olar. Kömək yoxdur. Variantlar səsləndir, görə nə bilirsən? Böyük Qafqaz dağlarının ardasa, məncə bu... Təəssüf. Düzgün cavab yadda saxlayın bilməyənlərdə. Sudur dağı. Sudur, bax, belə bir dağ varmış, Rusiyanı Azərbaycandan ayırır. Təəssüf, Rəşad, təəssüf. Alınmadı, eyb yoxdur, eyb yoxdur. Gələcəkdə uğurlar arzulayırıq. Maraqlı oyuncuydun, yaxşı oynuyordun, amma... Alınmayan da olur belə, eyb yoxdur. Sizlərlə isə növbəti
seçim turuna başlayırıq. Bu inzibati rayon 1930-cu ildə təşkil olunmuşdur. 1963-cü ildə Ağdam rayonuna verilmiş, 1965-ci ildə yenidən müstəqil rayon olmuşdur. Bu hansı rayondur? Vaxt getdi. Vaxt getdi və Nemət Məmmədov. Mənim fikrimcə bu Ağcabədi rayonu. Nemətin fikrincə bu Ağcabədi rayonudur. Və alqışlar Nemətə. Nemət dəvət edirik. Belə, yolumuz Ağcabədidəndir. Baxaq, Azərbaycanın səngər rayonlarından biri. Sərhəd olmasına baxmayaraq yaşayırlar, yaradırlar və gözəl rayonlarımızdan biridir. İndi tamaşaçılar səninlə yaxından tanış olsun, Nemət, buyur. Məmmədov Nemət, Füzuli rayonu, Füzuli rayonundan olmuşam, Baş Dövlət Universitetinin hüquq fakültəsinin 3-cü kurs tələbəsi. Belə, Nemət, şərtlərimiz aydındır, 5 mövzumuz var, 9 suala cavab verməlisən, 3 sualdan bir mövzunu dəyişirik və 2 köməyim var. Buyur. Tarix və etnografiya. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Nemətlə oyunumuzu başlayırıq. Ağa Məhəmməd Şah Qacara qarşı suiqəstdə fəal iştirak etmiş Məhəmməd bəyin ləqəbi necə idi? Vaxt getməsin, getdi. Getməsin. Getməsin, buyur. Batman Qılınc. Batman Qılınc. Məhəmməd bəy Batman Qılınc ləqəbi ilə tanınmışdı. O bir dövrdə İbrahim xan Balakəndə olanda artıq o idarə edirdi Qarabağ xanlığını. Diqqət, növbəti sualımız. Birinci Dünya Müharibəsi illərində Azərbaycanlı gənclərdən təşkil edilmiş alay 1918-20-ci illərdə Azərbaycanda milli ordunun tərkibində mühüm rol oynamışdır. Çar generalları bu alayı həqarətlə necə adlandırırdılar? Vaxt getdi. Vəhşi diviziya. Vəhşi diviziya, vaxt getməsin. Alqışlar, vəhşi diviziya. Diqqət, belə bir sual Nemət. Azərbaycanda Qızıl Aypara Cəmiyyəti neçənci ildə və kim tərəfindən yaradıldı? Vaxt getdi. Bax, belə bir iki hissəli sualdır. Və mən aktyor kimi sevinirəm, həmişə fəxr eləyirəm ki, bu dahi şəxsiyyət mənim ilk addımlarımda mənə qismət olub ki, bu obrazı oynamışam. Sağdan kömək istəyirəm. Kim kömək eləyə bilər? Buyurun, buyurun, gəlin qabağa. Asif Daşdəmirov, Azərbaycan Dövlət İqtisad Universiteti, Kommers Fakültəsi. Mənim fikrimcə bu Əliyev Şıxlinskidir. Bəs Aypara Cəmiyyəti neçənci ildir? Tutaq ki, bu elə hesab eləsə düz. Cəmiyyəti məncə 19-a yarandı. Əliyev Şıxlinski və 19-cu il dedi. Bunu qəbul etmək, etməmək? 1920-ci il Əliyev Şıxlinski. Qəbul eləyirik. O 19 demişsən, 20 deyirsən. Düzdür. Yadda saxlayın. Qızıl Aypara Cəmiyyəti 1920-ci ildə Əliyev Şıxlinski tərəfindən yaradılıb. Belə, Nemət, biz mövzunu dəyişməliyik, buyur. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Nemətlə oyunumuzu davam etdiririk. Buna memuar ədəbiyyatında müəllifin şahidi olduğu, iştirak etdiyi həyat hadisələrinin ifadəsi deyilir. Cəlil Məmmədquluzadənin Xatirətim əsərini buna misal göstərmək olar. Söhbət epik növün hansı janrından gedir? Vaxt getdi.
zaldan kömək istəyirəm. Kömək istəyirik. Elmira xanım, zəhmət olmasa buyurun. İsmail və Elmira, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti. Mənim fikrimcə epopeyadır. Bax, belə bir variant səsləndirdi, epopeya. Mirzə Cəlilin Xatiratım əsəri buna misaldır. Oterik. Təəssüf, qutardım. Təəssüf. Mirzə Cəlilin Xatiratım əsəri, memuar, xatirə, düzgün cavab, xatirə. Xatirə janrıdır, yadda saxlayın, xatirə. Təəssüf, Neymət, heyf. Həmişə mən səni zaldan kömək eləyən görmüşəm, bilirəm intellektualsan, diqqət. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Qalaaltı Mineral Bulağı və Müalicə Mərkəzi hansı rayonun ərazisində yerləşir? Qalaaltı. Vaxt 7. Və Sənan Namazov. Mənim fikrimcə bu Şabran rayonudur. Şabran. Bəli. Şabran rayonu, bəli. Dəvət edirik. Sənanı. Buyur, Sənan. Keçmiş dəvəçi indi Şabrandır. Yadda saxlayın. Yolumuz Şabranlandı. Baxaq. Belə Sənan. Tamaşaçılarımız indi səni yaxından tanısınlar. Buyur. Mən Namazov Sənan, 1991-ci dandan olmuşam. Boş vaxtlarımda intellektual oyunlarla maraqlanıram, bir də futbol oynamağı xoşlayıram. Bu qədər. Aydındır. İntellektual oyunları baxmağı xoşlayırsansa, yəqin biz bu oyuna baxmısan, şərtlərimizi bilirsən. Bəli, bəli. Harada oxuyursan? Təəssüflə olsun, heç bir institutda təhsil almıram. Aha, inşallah. Yəni əgər intellektualsansa, deməli oxumaq təşnəsi, oxumaq həvəsi var və inşallah da arzuna çatacaqsa. Sizin sözə qəbul ola bilməmişəm. İnşallah, İnşallah. Yoluna düşəcək. İnşallah. Əsas odur, inam. Özün inan və ümidi heç vaxt itirmə. Belə, şərtlərimiz Sənan məlumdur. 5 mövzudur. 9 suala cavab verməlisən. 3 sualdan 1 mövzunu dəyişəcəyik və 2 köməyin olacaq. Beləliklə, mövzu seçimi. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Sənanla oyunumuzu başlayırıq. Azərbaycan ərazisində yaranmış ilk dövlət qurumu olan Arratta dövlətində ölkəni kim idarə edirdi? Sual aydındır? Bəli. Vaxt 7. Bir variantım var, amma qorxam səsləndirməyə. Yəni, risk edir. Məncə, ensi rütbəli şəxslər. En və ensi. Bunu səsləndirmək üçün qorxmaq lazım deyil. Elədir ki, var! Bəli. Əksinə, mən qorxurdum ki, çar, şah, xan, sultan deyəsin. Ensi rütbəsini daşıyan insanlar. Bəli. Belə bir sual, Sənan. 17-ci əsrin ortalarında müqəddəm tayfası tərəfindən idarə olunan Azərbaycan şəhəri. Vaxt getdi. Dəqiq variantım olmadığına görə kömək götürmək istəyirəm. Kömək götürürük. Bu düzgün addımdır. Hə? Kim kömək eləyə bilər? Beləliklə, özünüzü təqdim edeyim. Sadıqov Royal, Mədəni Fəni Sənət Universiteti, magistr, birinci kurs. Mənim fikrimcə, amma dəqiq bilmirəm, hər halda maraq olar. Maraqa, maraqa bir var yəni. Deyirsiniz. Bəli. Mən deyim ki, çox köməkli bu oyuncularımıza maraqlı cavabları ilə bunu qəbul etmək. Öz variantım olmadığına görə məcburam qəbul edəm. Maraqa şəhəri. Məcbursan, qəbul etsin, maraqa. Və biz
Alqışlarla minnətdarımızı bildiririk. Marağa. Bəli, Marağa şəhəri. Diqqət. 1918-ci il dekabrın 25-26-sında yeni təşkil edilən hökumətdə hərbi nazir vəzifəsinə hansı Azərbaycan generalı təyin olundu? Vaxt getdi. Bugün generallar xüsusi aktivdir suallarda. Səməd bəy Mehmandarov, amma tam dəqiq bilmirəm. Səməd bəy Mehmandarov. Fikrinizi dəqiqləşdirin. Səməd bəy Mehmandarov. Səməd bəy Mehmandarov deyirsiniz. Səməd bəy Mehmandarov, bəli. Tarix və etnografiya mövzusunu yekunlaşdırdıq. Və mövzunu dəyişməliyik. Buyur. Ümumi mövzu. Ümumi mövzu. Ümumi mövzu ilə biz Sənanla oyunumuzu davam etdiririk. Azərbaycanda zaman-zaman tana, düşvarə kimi adlarla məlum olan zinət əşyası hansıdır? Vaxt getdi. Ehtiyac yoxdur vaxta. Ehtiyac yoxdur vaxta. Sırğa. Alqışlar. Beləliklə, ümumi mövzuda növbəti sualımız. Bu, yəni bu nümunə, bu, zərb alətinin müşayiəti ilə oxunan və ya deklamasiya edilən metrikləşdirilmiş musiqi poetik bir janrdır. Bu hansı janrdır? Hansı şeir növüdür? Zərb alətinin müşayiəti ilə oxunur. Vaxt getdi. Meyxana. Meyxana. Bədihə də deyirlər. Meyxana. Bəli, meyxana. Ümumi mövzuda növbəti sualımız. Elçilik, nişan, qız köçürmə, oğul evləndirmə, gəlin gətirməklə bağlı oxunan nəğmələr necə adlanır? Vaxt getdi. Köməkdən istifadə edəməyəsiniz. Köməkdən istifadə edirik. Kim kömək edir? Elmira xanım öz köməyini təklif edir. İsmailova Elmira, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti. Aha. Mənim fikrimcə toy mərasim nəğmələri. Toy mərasim nəğmələri deyirsiniz. Bax, belə bir variant səsləndirdi. Bunu qəbul etmək, etməmək sizin ixtiyarınızda. Məcburam qəbul edəm. Öz variantım olmadığıma görə. Və alqışlar, toy nəğmələri. Bəli, toy mərasim nəğmələri. Elmirə xanıma minnətdarımızı bildiriyor. Əlbəttə, İncəsənət Universitetinin tələbəsi bunu bilməsəydi, qəribə olardı ən azı. Və biz mövzunu dəyişməliyik. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Sənanla oyunumuzu davam etdiririk. Azərbaycanda temperatur amplitudası ən yüksək olan rayon. Vaxt getdi. Köməyin yoxdur, səhv eləmək şansın da yoxdur, bu da kifayət qədər normal sualdır və Culfa rayonu. Culfa, alqışlar. Diqqət, Azərbaycanda soyuq iqlim şəraitində formalaşan torpaq tipləri hansılardır? Vaxt getdi. Soyuq iqlim şəraitində formalaşan torpaq tipləri. Cavab? Podzol torpaqla. Podzol qırmızı podzol torpaqla ola bilər. Podzol? Təəssüf, təəssüf deyirəm. Düzgün cavab.
torflu və çimli torflu. Dağ çəmən. Torflu və çimli dağ çəmən. Bu deməli soyuq iqlim şəraitində formalaşan torpaq tipləridir. Yadda saxlayın. Təəssüf Sənan, eyb yoxdur. Sənan, gələcək oyunlarda uğurlar arzulayıram. Yaxşı oynadım bura kimi, amma alınmadı. Diqqət. Sizlər nəsə növbəti seçim turuna başlayırıq. Nabran istirahət zonası hansı inzibati rayon ərazisində yerləşir? Vaxt getdi. Vaxt getdi və intiqam Məhərrəmov. Bu, Xaçmazdır. Xaçmaz deyirsiniz və alqışlayırıq. Xaçmaz. İntiqam, buyur. İntelekt yarışında, Elisa savaşında. Yolumuz Xaçmazdandı. Baxaq, bu gözəl yolları, gözəl mənzərəsi olan Xaçmaza. Buyur, tamaşaçılarımız səni tanısınlar. Mən Məhərrəmov İntiqam, 1992-ci ildə Ağzıbədər rayonundan olmuşam. Hal-hazırda isə Bakı Dövlət Universitetinin birinci kurs tələbəsiyəm. Birinci kurs tələbəsi. Bəli. Uğurlar arzulayıram. Hansı fakültədə? Kitabxanaçılıq və informasiya. Kitabxanaçılıq və informasiya. Bəli. Çox humanist və gözəl bir peşədir. Deyim ki, Bakı Dövlət Universitetinin tələbələri çox olublar burada, hətta bizdə İlin qalibi də Bakı Dövlət Universitetindən olub və uğurlar arzulayıram sənə də. Şərtlərimiz aydındır. 5 mövzumuz var. 9 suala cavab verməlisən. 3 sualdan bir mövzu dəyişməlidir və 2 köməyin olacaq. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz intiqamla oyunumuzu başlayırıq. 1804-cü ildə baş vermiş bu döyüşdə Cavad xan qəhrəmancasına müdafiə olundu. Bu, hansı döyüş idi? Vaxt getdi. Zalın köməyini. Zalın köməyi. Kim kömək eləyəcək? Verərəklə, Asif buyur. Asif Daşdəmirov, Dövlət İqtisad Universiteti. Mənim fikrimcə bu 1804-cü yanvar ayının üçü Quru Qobu adlanan yerdə. Quru Qobu çölündə. Quru Qobu döyüşü. Bax, belə bir variant səsləndirdi Asif. Qəbul edirəm. Asif geniş, ətraflı cavab verdi. Qəbul edirik? Edirik. Alqışlar! Alqışlar Asifə. Mən bunu, bu tarixi bilməliyik. Quru Qobu döyüşü, bəli. Belə bir sual. 1483-cü ildə Ağqoyunlu Yaqub Padşah tərəfindən tikdirilən kompleksdə kitabxanası, məscidi, min çarpaylıq evi, cıdır meydanı və xiyabanları var idi. Bu saray kompleksi necə adlanırdı? Vaxt getdi. Həşt Behişt Saray Kompleksi. Həşt Behişt Saray Kompleksi, bəli. Alqışlar. Diqqət. Sual. 17-ci əsrin məşhur xəttatlarından olmuş bu şəxs, həmsinin Baqi təxəllüsü ilə şeirlər yazmışdır. Vaxt getdi. Baqi təxəllüsü, yəni haqqında nə baxsan, nəsə eşitmirsənsə, oxumusansa, yada salmalıdır. Tamam.
Kömək, zaldan kömək. Zaldan kömək istəyirik. Zal ama kömək eləmək istəyirmi? Bir intellektualımız kömək eləmək istəyir. Zəhmət olmasa gəlin irəli. Əliyev Elvariz, Azərbaycan Dillər Üniversitesinin tələbəsi. Məncə bu Xəttat Təbrizidir. Dirzə. Qəbul eləyirik. Və alqışlarla yola salırıq. Sağ ol deyirik. Amma bütöv adı hər biriniz yadda saxlayın. Mirzə Əbdülbaqi. Baqi təxəllüslü. Mirzə Əbdülbaqi Təbrizi. Bax belədir bütöv adı. Və biz mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz intiqamla oyunumuzu davam etdiririk. Onun Bahar adlı ilk şeiri 1915-ci ildə Məktəb jurnalında çap olunmuşdur. Əhməd və Qumru, Mənsur və Sitarə kimi hekayələrin, Vəfalı Səriyyə, Solun Çiçəklər kimi piyeslərin müəllifidir. Söhbət kimdən gedir? Vaxt getsin, getməsin. Cəfər Cabbarlı. Cəfər Cabbarlı. Növbəti sualımız. Bu, Azərbaycan dilinin qramatikasına aiddir artıq. Feil şəkillərinin hekayəsi, feil şəkillərinin rəvayəti və feil şəkillərinin şərti ümumilikdə belə adlanır. Necə adlanır? Vaxt getdi. Feil şəkillərinin hekayəsi, feil şəkillərinin rəvayəti və feil şəkillərinin şərti ümumilikdə necə adlanır? O bir ad altında necə adlanır? Feilin mürəkkəb şəkilləri. Feilin mürəkkəb şəkilləri. Tamamilə doğrudur. Feilin mürəkkəb şəkilləri. Dil və ədəbiyyat mövzusunda sonuncu sualımız. Qismət olsa mövzunu dəyişəcəyik. Ədəbiyyatşünaslıq elminin bu sahəsi ən çox müasir dövrdə yaranmış ədəbiyyatla səsləşir. Belə ki, əsərin ictimai və bədii əhəmiyyəti mənfi və müsbət cəhətlərini araşdırır. Ədəbi tənqid. Və bizə qismət oldu mövzunu dəyişmək. Ədəbi tənqid, bəli. Beləliklə, biz mövzunu dəyişdik. Buyur. Ümumi. Ümumi mövzuda biz intiqamla oyunumuzu davam etdiririk. Milli mətbəximizin bu xörəyi nazik və uzunsov kəsilmiş xəmir parçalarından hazırlanır. Vaxt getdi. Əriştə. Əriştə, bəli. Əriştə. Belə, ümumi mövzuda növbəti sualımız. İncəsənət tarixçisi Mikhail Alpatov bu tikili haqqında deyirdi. O, şərqin ən gözəl klassik əsərləri, Firdovsinin Şahnaməsi və Nizaminin Leyli Məcnunu qədər əbədidir. Vaxt getdi. Mikhail Alpatov, bax, bu tikili haqqında Şahnamə və Leyli Məcnunla. Möminə Xatın Türbəsi. Möminə Xatın Türbəsi. Qəbul olundu. Alqışlar. Və sonuncu sual. 1974-cü ildə Bakıda keçirilən 7-ci Ümumi İttifaq Kino Festivalında bu film tarixi mövzuda ən yaxşı filmə görə və Rasim Balayeva verilmiş ən yaxşı kişi rolunun ifasına görə nominasiyalarında 2 mükafat qazanmışdı. Bu hansı filmdir? Vaxt getdi. 1974-cü ildə Babək. Babək. Təəssüf. Təəssüf deyirəm. Doğru cavab Nəsim idi. Təəssüf. Təəssüf intiqam. Təəssüf. Təəssüf. Nəsimi bil. Hələlik. Eyb yoxdur. Alınmadı. Təəssüflə deməliyəm ki, mənə ağırdı bunu demək. Mən bilirəm, siz intellektuallarsınız, amma bugün finalçımız müəyyən oluna bilmədi.
komanda ya çok güçlüydü ya da sadece oyunlar alınmadı. Ve bu da bir daha düşünmeye esas verir. Ben bir sözü hatırlıyorum, kesin verişlerde demişim. İndiye kimi okuduğum kitaplar, öğrendiğim faktlar hele bilik demek değil. Bilik okuduklarından yadında kalanlardı. Ona göre biliğimizi daim tezelemeliyik, üzerimizde işlemeliyik. Ben başa düşüyorum ki 4 oyuncumuza nöbet çatmadı, onlar oynayabilmediler, öz imkanlarını gösterebilmediler. Onları da başa düşüyorum. Ama diğerlerine nöbet çattı. Yani siz özünüzü gösterme imkanınız olmadı. Ona göre de teessüfle demeliyim, hazırlaşmalıyız. Nöbette oyunlarda daha inamla, daha cesaretle, katiyetle ben Azerbaycanlıyam oyunun galibi olmaya çalışmalısınız. Bugün ise bura kadar. Uğurlar arzuluyoruz. Hayatta, tahsilde ve en esası ümitsizliğe kapılmadan öz dahili inamınızı güçlendirmelisiniz. Siz güçlüsünüz. Güçlü olmalısınız. Çünkü Azerbaycan'ın sizlere ihtiyacı var. Yaşasın Azerbaycan gençliği. Azerbaycan yaşasın. Sağ olun. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Yaşayıram gelir nefesim, vatan uğrunda döyülür nefsim. Sona kadar ülkeme bağlıyam, çünkü ben Azerbaycanlıyam. Yüreğimde doşur doba nağmeler, vatan sevgisinde deli kanlıyam. Kalbimde ebedi Azerbaycanımızı tanıyak ve tanıdak.